Suquna bu nikaha razılıq verdi. Suquna bacı ərə gedir? Kimə? Kimə ərə gedəcək? Mənə. Krişna, bizə kömək yox. Suquna bacı Şam qardaşı ərə gedir, təsəvvür eləyirsən? Ay səni, onda Şam qardaş təkcə dostum yox, həm də yeznəm olacaq. Səni təbrik eləyirəm. Mən də səni təbrik eləyirəm, bayram. Salam. Kiçik gəlin, 28 dekabr, saat 17:30-da, Dalğada. Siz başqalarını da belə alicənab addımlar atmağa təhrik eləyirsiniz.